Zeyva Nahidə Gülağa qızı. 1930-cu ildə Lənkəran rayonunda dünyaya göz açmışam. Ürgə kəndində yaşayıram. Ailənin tək övladıyam. Özüm də bir atası dövlət sahibiyəm, 6 yaşı var. Bəs bu sizin problemlə bağlı, yəni məlum hadisə zamanı, yəni səhər nazirin qarşısında bir dəhbaşlar qarşısınız. Ondan sonra, aksiyanı keçirdəndən sonra, damlı olaraq sizə təziklər və yaxud da maarizəviz üçün hansısa bir dövlətin şərait yarattı mı? Xeyr, heç bir şey. Heç nə təzik olundu, nə də heç bir zəng olunub, dərdimi soruşan oldu ki, dərdin nədir, nə istəyirsən, niyə xəstəsən, fəryadın nə idi. Heç kim soruşmadı, nə də maraqlanmadı. Bəs siz sonradan qayıtdınız Lənkərana? Bəli. Orada yerinə xəstəxana müraciət edirsiniz? Xeyr, eləməmişəm. Çünki evdə eləyirəm, bir də ki, mən yəni dövlət xəstəxanasına müraciətim yersiz bir şeydir artıq. Orada mənə bir çarə olmur. Sadədə ağrı kəsicilər mənə təsir etmir. Siz orada müraciət edirsiniz, sizə ağrı kəsici verir. Birinci varı bəli. Qeyd edilir ki, bizdə sənə aid heç bir şey yoxdur. Yəni biz sənə kömək ancaq edə bilərik ki, yüngül. Yəni vəziyyətdən çıxartmaqdan ötürü ki, nəsə müalicə eləyib. Onlar da napravleniya ilə göndərirlər Respublikanski xəstəxanaya. Orada da eyni bir şeylə qarşılaşıram. Artıq 6 ildir ki, mən yorulmuşam. Respublikanski, Lənkəran, Respublikanski, Lənkəran. Bir də 5 nömrəliyə göndərmişdilər. Yanvarda yatmışam. O qədər irgənc vəziyyət var idi ki, mən hətta orada qutqa ilə yatıb dururdum. Əynimdəki paltarla. Yəni, həm soyuq, həm çirkin, irənc bir vəziyyət, şəraitsizlik. Respublikanskiyə baxmışcən, orada heç adi ürək dərmanı da yoxdur ki, belə mən qəbul edim. Mən orada istəyəndə qeyd etdilər ki, bizdə o yoxdur. Təqribən gecə saat 12 radələrində mənim halım pisləşmişdi, ürəyimdə zəiflik var idi. Mesistradan ürək dərmanı istədim, qeyd etdik ki, bizdə yoxdur. Mən düşüb onu həyətdən almışam, yəni həyətdəki aptekdən almışam. Yəni o cür bir vəziyyətdə, dövlət xəstəxanalarında sizcə mən kimi ağır xəstə sağala bilər, ya yox. Yəni mən şikayət etdikdə Səhiyyə Nazirliyimizdə oradan mənə bu cavab verir. Mən də onlara sual verirəm ki, yaxşı, bu vəziyyətdə bir omez, bir esensial, yüngül ağrı kəsicilərlə qaraciyyə serozu sağalır mı, yoxsa yox? Yəni, mənim imkanım yoxdur bu dəqiqə hansısa dövlətə, xarici dövlətə gedim, müalicə alım yəni, və yaxud da özəl klinikalarda müayinələr olunum. Yəni, 6 ildə artıq yardımsevər insanların sayəsində mən bu yerə gəlib çıxmışam. Artıq yəni tükənmişəm, heç yerə getməyə imkanım yoxdur, ümidim yoxdur. Taqətsizləşirəm artıq, yəni bu mübarizədən yoruluram. Sadəcə övladıma görə bu gün çalışıram ki, mübarizə aparım ki, artıq səsimi dünya duysun ki, yəni çarəsiz ana kimi. Yəni artıq ortalıqda qalmışam. Yəni övladım tək başına böyüməsin istəyirəm. Bəs bu müalicəmizin əsas şəkildə müalicə getməsi üçün burada bildirirlər ki, siz xaricə getməlisiniz. Xeyr, yəni burada da ola bilər. Sadəcə özəl klinikalardadır. Mənim ona imkanım çatmır. Neftçilər xəstəxanasında, mən bilirəm ki, transplantasiya işləri aparılır. Yəni müalicə və müayinələr oluna bilər. Sadəcə mənim ona gücüm çatmır. Ona görə sizdən vəsait istəyirlər. Bəli, bəli. Məsələn, 6 il bundan əvvəl gömrük hospitalda mən qida borularından əməliyyat olmuşam. Orada məndən transplantasiyadan ötürü 50 min əməliyyata pul istəyiblər, bir də donor istəyiblər. Donoru tapmaqdan ötürü də, donoru da bir 100 minə satırlar. Hər donorun da yoxlanışı 2000-2000 pul istəyirlər. Yəni, 6 ayda bunun ağır müalicəsi olmalıdır. Yəni, hamı bilir ki, qaraciyyə sirrozu çox ağır bir xəstəlikdir. Yüngül deyil ki, mən tək başına bu mübarizəyə qalxım.
Yəni mən sadə vətəndaşam. Atam bir vəzifəli deyil ki, hansısa bir yerdə işləmir. Yaxşı maaşla alsın, məni o dərəcədə yəni müalicə və müayinə elətdirsin. Artıq mən üst tutmuşam dövlətimizə, səhiyyəmizə. Yəni artıq səsim eşidilsin ki, mən yorulmuşam, mən taqətsizəm. Bu müalicənin gedişindən bağlı. Bəli. Müalicənin effektiv olmasından bağlı. Mən artıq demək olar ki, o qədər məktublar yazmışam, hətta səhiyyədə olmuşam. Vallahi billahi diz çöküb yalvarmışam o xanımların qabağında səhiyyədə ki, kömək eləsinlər də. Onlar da bir anadılar, mən də bir anayam. İstəmirəm övladım yəni başlı başına tək böyüsün. Ehtiyacım var. Bəs sonuçda bax sizin axşamdan sonra bütün demək olar ki Azərbaycan media, internet mediasında çoxalmışsınız. Aksiyalıza baxdı. Bəs imkanlı şəxslərə, yaxın dövlətə bir sonda sözün nədir? Mən imkanlı şəxslərdən də əlavə, mən istəyərdim ki, mənim dövlətim mənə sahiblənsin. Çünki mən bu dövlətin vətəndaşıyam. İmkanlı şəxslərdə mən artıq üzüm utanır, mən bir neçə dəfə üz tutmuşam, müraciət eləmişəm, kömək istəmişəm. Yəni, artıq dövlətimlə istəyirəm ki, mənə sahiblənsin. Bir onun gənc ana kimi, bir vətəndaşı kimi, gənc, necə deyim, mən yaşamaq uğrunda istəyirəm, mübarizə aparım ki, mən hələ yaşım çox azdır. Mən həyata, sağlam həyatıma qatılmaq istəyirəm ki, övladımın yanında olun, məktəbə gedir, birinci sinifdə oxuyur. Mən bilmirəm uşağım hansı dərsi keçir, yəni dərsləri ilə maraqlana bilmirəm. Mən gələcəkdə ona yəni əsgər kimi böyüməyində kömək ola bilmirəm. Mən onu 6 ildir ki, qucağıma ala bilmirəm, o ana sevgisini yaşada bilmirəm. Üstəlik bir atası da yoxdur. Bir tərəfdən də mən yoxam. Yox kimisi varam, sanki amma yox kimi sayılıram. Yorulmuşam, gəncliyim xəstəxanalarda keçir. İstəyirəm bir nəticə olsun ki, mən də öz həyatıma qayıdım, sağlam həyatıma, övladımın yanında olum. Böyüməsində ona kömək olum, arxa olum, dayaq olum. Yəni artıq istəyirəm, hörmətli Mehriban xanımımız, prezidentimiz, yəni kömək olsun, dəstək olsun ki, eşitsin səsimi ki, yəni çox ağır vəziyyətdəyim. Hər an həyatımı itirə bilərəm. Həkimlər də bunu qeyd edir ki, yəni bu qida borularında olan varikoz genişlənmə baş verərsə, mən həyatımı itirə bilərəm.